Yəqin ki, V for Vendetta filminə baxmısınız. The only verdict is vengeance, a vendetta held as a votive, not in vain, for the value and veracity of such shall one day vindicate the vigilant and the virtuous. Gülən maskası ilə məşhurlaşan obraz. Bəs bu maskanın ardında nə var? Bugün Guy Fawkes-dan danışacağıq. Guy Fawkes 16-cı əsrdə İngiltərədə yaşayıb. 2005-ci ildə ekranlaşdırılan V for Vendetta filmi onun fəaliyyətindən təsirlənərək çəkilib. 1982-ci ildə isə Alan Moore və David Lloyd-un müəllifliyi ilə Guy Fawkes-un həyatından bəhs edən komiks işıqızı görüb. Məhz bu komiksin dərc olunmasından sonra gülən maskalar ortaya çıxıb və məşhurlaşıb. İndi isə keçək Guy Fawkes-un həqiqi hekayəsinə. Bunun üçün 400 il bundan əvvələ səyahət etməliyik. Filmdə azadlıq simvolu kimi təqdim edilən Guy Fawkes əslində demokratiyaya qarşı idi. 1605-ci ilin 5 noyabr gecəsində partlatmaq istədiyi parlament İngiltərədə demokratik hökumət qurmağa çalışırdı. Onun məqsədi kralı və bütün millət vəkillərini öldürüb, katolik əsaslı diktatura yaratmaq idi. Fawkes 8 yaşında atasını itirmişdi. Ögey atası isə qatı katolik idi. Ondan təsirlənən Fawkes da katolik olur. Hətta katolik və protestantların 8-lik müharibəsində iştirak edir. Həyatını İngiltərədə katolik əsaslı hökumətin qurulmasına sərf edir. 1532-1536-cı illərdə aparılan islahatlardan sonra kilsə kralın hakimiyyəti altına keçir. Nəticədə kilsənin cəmiyyət üzərində təsirləri azalır. Təbii ki, Guy Fawkes bununla barışa bilməzdi. Ancaq bu quruluşu dağıtmaq da asan iş deyildi. Bunun üçün hakimiyyətdəki hər kəsi məhv etmək tələb olunurdu. Bu işdə onun ən yaxın silahdaşı Robert Catesby idi. Plana görə Catesby sui-qəstlə Kral James-i öldürməli idi. Elə həmin vaxt Guy Fawkes parlament binasının zirzəmisində yerləşdirdiyi 36 çəllək barıtı alovlandırıb millət vəkillərini məhv edəcəkdi. Bununla da parlamentli hökumət öz yerini katolik monarxiyasına verəcəkdi. Hakimiyyətə isə kralın 9 yaşlı qızı Elizabeth gətiriləcəkdi. Ancaq plan baş tutmadı. Kimsə bu barədə hakimiyyəti xəbərdar etmişdi. Nəticədə Guy Fawkes və silahdaşları arzularına çatmamış ələ keçirildilər. Onlara hökm oxundu və qərara alındı ki, 1606-cı ilin 31 yanvarında edam edilsinlər. Həmin vaxt edamlar xalqın qarşısında həyata keçirilirdi və cinayətkarların cəsədləri insanlar tərəfindən parçalanırdı. Guy Fawkes öləndən sonra cəsədinin belə əzab çəkməsini istəmirdi. Ona görə edam kürsüsünə gətirilərkən kürsüdən tullanıb özünü öldürdü. Xatırla, xatırla, noyabrın 5-ini xatırla, sətirlərini yəqin keçirmisiniz. Bu sətirlər kralın bu hadisə ilə bağlı dediyi şeirdən bir misradır. Kral bu şeirlə xalqdan üsyançıları unutmamağı tələb edirdi. Yəni, çoxlarının düşündüyü kimi, bu misra üsyançılara yox, krala məxsusdur. Hər il 5 noyabr gecəsi İngiltərədə Guy Fawkes gecəsi kimi şənliklərlə qeyd olunur və bu şənliklər pişənglərlə müşahidə edilir. Əvvəllər həmin şənliklərdə Fawkes-un kuklaları yandırılırdı. İndi isə bu şənliklər siyasi deyil, əyləncə xarakteri daşımaqdadır. Sizə maraqlı bir məlumat da deyim. İngilis dilində istifadə edilən Guy kəlməsi də Guy Fawkes-un adı ilə bağlıdır. Ümid edirəm bu mövzu da ürəyiniz yoldu. Elədirsə bu videonu bəyənməyi və dostlarınızla paylaşmağı yaddan çıxartmayın. Həm mənə dəstək olmaq üçün, həm də yeni videolardan daha tez xəbər tutmaq üçün kanala abunə olun. Sizə maraqlı olan mövzular barədə şərh yazmağı unutmayın. Başqa bir qeyri-adi mövzuda görüşənə dək.